Gorilla Altmeh'ten efsane bir dat. Kafein terkibli. Sün renklendirici katkısız. Daha aktif hayat için. Gorilla Altmeh. Hayatınıza ses gücü katın. Başlayan meyhananın zirvesidir. Başlayan meyhananın zirvesidir. Başlayan meyhananın zirvesidir. Başlayan meyhananın zirvesidir. Bura şair sözü, şair sesidir. Bura şair sözü, şair sesidir. Başlayan meyhananın zirvesidir. Bende şi sözün lezzeti tadı var. Başlayan'da çok şairin adı var. Burada şi meyhananın icadı var. Olsun Bağveli entiqesidir. Olsun Bağveli entiqesidir. Başlayan meyhananın Balaeli yanımda kiz-kiz danışır. Balaeli yanımda kiz-kiz danışır. Bu benim işime qırağdan karışır. Bu da maçta kaldı menden soruşur. Bura xunxardı Seyid Məhləsüdür. Bura xunxardı Seyid Məhləsüdür. Yeri yoxdur deyəsən lağlağanın. Yeri yoxdur deyəsən lağlağanın. Başını əzməliyik sıbağanın. Babası elçini var maçtağanın. İndi də cavanların növbəsidir. İndi də cavanların növbəsidir. Eşki kim tər... Aa, eşki kim tərk eləyir məzlum odur. Eşki kim dərk eləyir məzlum odur. Deyə məhəbbətə məftun odur. Ziyavuş əminə desə qanun odur. Biz kimi məclis onun məclisidir. Biz kimi məclis onun məclisidir. Burada soxdur sözümün bazı qaqaş. Kahilin başqa da avazı qaqaş. Maçtağa zirvə dümən razı qaqaş. Başlağa zirve dümen razı kakay. Amma ki dağlı da bir nömresidir. Amma ki dağlı da bir nömresidir. Başlağa meyhananın zirvesidir. O gelip burada salam verip bize. Ele hürmet ehtiram verip bize. Kafiyeni başka adam verip bize. O bəxtiyar kişinin kəlməsidir. O bəxtiyar kişinin kəlməsidir. Başlağa meyhananın. Görmüşəm meyxana yoldaşlarını. Görmüşəm meyxana yoldaşlarını. Mən onun dostları, qardaşlarını. Mən sözümdən kəsərəm başlarını. Mən sözümdən kəsərəm başlarını. Balaəli meyxana sərkərdəsidir. Balaəli meyxana sərkərdəsidir. Mənim kisinəmdə bir qəmxana yox. Mənim kisinəmdə bir qəmxana yox. Bəlkə birimiz deyəsiz Orxana yox. Mən də sənlə razıyam. Meyxana yox. Ana hər bir balanın kəbəsidir. Ana hər bir balanın kəbəsidir. Sözdən eləyib istifadə gedmişəm. Sağda yaşayıb yolu sağda gedmişəm. Ərbəyin yolunu piyada gedmişəm. Hüseyin könlümüzün qibləsidir. Hüseyin könlümüzün qibləsidir. Fərqi yoxdur ki, asan qəlizdüyün. Nə deyirsinizsə, əgər təmizdüyün. Rəşadla məndən öz bizi gözlüyün. Qartalın zaynağı şir pənzəsidir. Qartalın zaynağı şir pənzəsidir. İnanmayın ki, məndə təqsir ola. İnanmayın ki, məndə təqsir ola. Ona şair deyərəm, mahir ola. Abşeronda nə qədər şair ola. Məşəd baba amma ön pilləsidir. Məşəd baba amma ön pilləsidir. Sən otur yeri və boğaz yaşda ginə. Bir ürəklə bizi alqışda ginə. Bismillah diginə başda ginə. Bu Quran kitabının ilk ayəsidir. Bu Quran kitabının ilk ayəsidir. Məhzəm izləri dəst eyləməyib. Bırda şair sözünü hiç öyləməyib. Başlağa tərəf keçdi eyləməyib. Olar Vüqar Aydın'ın xəstəsidir. Olar Aydın Vüqar'ın xəstəsidir. Olar Aydın Vüqar'ın xəstəsidir. Bizə məhsus idi azad yaşamaq. Bizə məhsus idi azad yaşamaq. Azərbaycan əskəri oldu qoşaq. Azərbaycan əskəri oldu qoşaq. Ya Hüseyin şuarı ilə alınıb Qarabağ. Ya Hüseyin diyə alınıb Qarabağ. Bu Hüseyinin bağının bəhrəsidir. Bu Hüseyinin bağının bəhrəsidir. Deyirlər hər işin öz adamı var. Hər şeyin öz yeri, öz məqamı var. Necə ki Qarabağın muqamı var. Meyxada maçlağan şikəstəsidir. Meyxada maçlağan şikəstəsidir. Rəhmət düşür aydın ustadımıza. O bələd olubdur istedadımıza. Vüqari salma Rəşad yadımıza. O könlümüzün qəmli nöqtəsidir. O könlümüzün qəmli nöqtəsidir. Vüqari yadıma salırsan xoş olur. Hara bir söhbətimiz də boş olur. Maçdağalı deyəndə gür alqış olur. Həlöş batanlı bəyəm özgəsidir. Həlöş batanlı bəyəm özgəsidir. Mən də görmüşəm qəmi qəmxananı. Bəyənmirəm belə bir həmxananı. Bəyənmirəm belə bir həmxananı. Rayonlu deyə bilməz meyxananı. Rayonlu deyə bilməz meyxananı.
Ləzzət eləyən başının ləhzəsidir. Ləzzət eləyən başının ləhzəsidir. Düşmən edənlər imkan edərəm söndü sözüm nər heyna. Mirzəlal dostum, mən canım qurma. O böyük qərdəşimin körpəsidir. O böyük qərdəşimin körpəsidir. Sən demə böyüklə çağa eynidir. Dediyimiz elə... Dediyimiz ilan qurbağa eynidir. Elə lökbatan maçlağa eynidir. Ölkəmiz Azərbaycan ölkəsidir. Ölkəmiz Azərbaycan ölkəsidir. Möminin İslam olubdur təməli. Ömrünü haqq ilə yaşayır deməli. Kimə mövlayam ona mövla əli. Bu cümlə peyəmbərin cümləsidir. Bu cümlə peyəmbərin cümləsidir. Belə də qadaş yoxdur təsiri. Belə də sözümün yoxdur təsiri. Diginlə qızışdır yenə tədbiri. Başı rayon bizimdir hər biri. Başı rayon bizimdir hər biri. Bu ölkə şəhidlərin ölkəsidir. Bu ölkə şəhidlərin ölkəsidir. Mən atam səhv də danışsa danmıram. Mən atam səhv də danışsa danmıram. Çağırırsa qaçıram, yubanmıram. Otağa girsə gəl uzanmıram. Bu ata ilə oğlun pərdəsidir. Bu ata ilə oğlun pərdəsidir. Mən də dünyaya sizin teş qonağam. Yatmışam amma ki ruhən oyağam. Mən bütün təhlükələrdən uzaqam. Mənə qoruyan anamın kölgəsidir. Mənə qoruyan anamın kölgəsidir. Yaşayıp Allah'a şükür eyleginem. Yaşayıp Allah'a şükür eyleginem. Yaşayıp Allah'a şükür eyleginem. Gözleyip hürmeti fikir eyleginem. Dara düştün eli zikir eyleginem. O ki kimsəsizlərin kimsəsidir. O ki kimsəsizlərin kimsəsidir. Kim deyər ki özümü mən öyürəm. Sesim batıbdır qəddimi əyirəm. Bunları meyxana ilə elə döyürəm. Elə bir həzikəlimin şilləsidir. Elə bir həzikəlimin şilləsidir. Onu bəxş eləyib insana xuda. Anıya evladının canı fəda. Ən həzin musiqi ən qəmli səda. Sındırılmış bir ürək naləsidir. Sındırılmış bir ürək naləsidir. Qaradmışam onu qırıdı. Qaradmışam elə damın qırıdı. Yenə meyxan öbüz quru qurudu. Yenə meyxan öbüz quru qurudu. Rəşad meyxanənin diyas qurudu. Orxan da ali nümayəndəsidir. Orxan da ali nümayəndəsidir. Elə pünhan da sönül əcdahadır. Elə pünhan da sönül əcdahadır. Yenə meydanda ümid Allahadır. Sözlüyən var ki qızıldan bahadır. Sözlüyən var ki zibil vedrəsidir. Sözlüyən var ki zibil vedrəsidir. O şəhid şey ana torpağıma alıb. O bizim xatirələrimizdə qalıb. O mübariz ki gizirkən uzalıb. O mənim üçün general rütbəsidir. O mənim üçün general rütbəsidir. İsi olmaz dolu boşluqda boşun. Deyəcəm gəlməsə də gəlsə xoşun. Deyəcəm gəlməsə də gəlsə xoşun. Sən təsəvvür elə İslamı qoşun. Onun Həzrət Əli sərkərdəsidir. Onun Həzrət Əli sərkərdəsidir. Qarabağ axır oldu bizim diyar. Azad oldu axır ki bizim diyar. Bir dənə səslə səs eləyib Xudayar. O səs salan Xudayar təsnifi var. Başlağalı Əlbalanın bəsləsidir. Başlağalı Əlbabanın bəsləsidir. Əli ibrət olubdu gədalara. Düşməyək bir ayrı ihtiyalara. Eşqlə ləhbeyki deyən bəlalara. Bir dənə İmam Hüseyn ailəsidir. Bir dənə İmam Hüseyn ailəsidir. Qonşu çağırırsa əgər imdad edin. Qohumu ziyarət eləyin yad edin. Əsli mümin kimi yaşayın ad edin. Rəsulallahın vida xütbəsidir. Rəsulallahın vida xütbəsidir. Xoş gəlib bu gün toyxanaya. Həmxana cavab verər həmxanaya. Dini çox qarışdırma meyxanaya. Dini çox qarışdırma meyxanaya. Bu xiridarımızın düşüncəsidir. Bu xiridarımızın düşüncəsidir. Yaşamaq hər bəşərin duyğusudur.
tükənməyən insanın arzusudur. Hamı axırda məzar qonşusudur. Fərqi yox varlısıdır, fəhləsidir. Fərqi yox varlısıdır, fəhləsidir. Meştağa meyxananın zirvəsidir. Meştağa meyxananın zirvəsidir. Bilmirəm yerlidir ya əznəbidir. Şairi şair edən öz təbidir. Başlağa meyxananın məktəbidir. Bağlıyun cümlə bitib nöqtəsidir. Bağlıyun cümlə bitib nöqtəsidir. Başlağa meyxananın zirvəsidir. Vay vay vay.